8 Mart Beynəlxalq Qadınlar Günü sizləri bu möhtəşəm bayramı bizimlə birlikdə Monte Carlo restoranında qeyd etməyə dəvət edirik. Gecəmizin qonaqları Rüfət Axundov, Səidə Dadaşova, Günel Məhərrəmova, Səməd Səmədov, Dan Durdana, Yaşar Cəlilov, Sevinç Musayeva, Əli Pormen, Leyla Ramazanlı, Elariz Məmmədoğlu, İnci qrupu, Əlikram Bayramov, Pərvin Lətifov, DJ Baxa və canlı ansambl gecə boyu sizinlə birlikdə olacaq. Gecənin aparıcısı mən Aytən Əlizadə. 8 Mart bu möhtəşəm bayramda Monte Carlo'da görüşərik.